Yemeklerin en lezzetlisi, en tatlısı hansıdır? Herkes bunu çok güzel bilir. Bunu yeniden tekrar edeceğim. Çünkü hakikaten de bu yemeklerin esas mənbəyi bir nöqtədən gəlir. Bütün musiqilərin de en güzeli, en yaxşısı məhz bir nöqtədən gəlir. Bu təbii ki, nədirsə ama? Hansı musiqi ilə hansı yeməkdir? Bilmirəm, hansıdır? Bu birinci, ilk yediğimiz ana yemeği, ana sütü ilə ve ana səsindən gələn layladır. Çünki məhz o yeməklə, məhz o səslə bizdəki bütün həm yemək dadı da, həm o ağızdakı qıdaların formalaşması da məhz o nöqtədən gəlir. Bax, İndi mən sual verəcəm, deyəcəm ki... ən ləzzətlisinin, ən dadlısının örgənilməsini isə yalnız bir nöqtədən örgənmək, bir verilişdən örgənmək Mən də sual verəcəkdim ki, bugün ana sütü hazırlayacaqsınız. Ya bu da ki telemekanın en keyfiyyətli, en baxımlı, en ləzziz, en dadlı, duzlu mətbəx verilişi olan Nuş olsun verilişidir ve her birinizi hoş gördük gününüz. Uğurlu olsun ve aslında bugün mənim maraqlı sözlerim olacak. İsmarıcılarım olacak ilerleyen dəqiqələrdir. Bugün necə gəlmişəm bir təsəvvür etsən. Akar Musta, Qarabağ kətəsinin, Yerevan kətəsinin fərqini deyə bilərsiniz mənə? Təbii ki, deyə bilərim. Tamam, fərqli bir şeylərdir. Bugün səhər-səhər baxıram efirdə, çox əsəbləşmişəm, həqiqətən. Səhər-səhər hələ bir evdə səs-küy atmışdım, qonşulardan üzr istəyirəm. Demək ki, efirdə hazırlayırlar Yerevan kətəsi. Səhər-səhər efirdə hazırlayırlar Yerevan kətəsi və deyir Qarabağ kətəsidir bu. Qarabağ kətəsinin bir növüdür. Qarabağ kətəsi deyir, əslində bulka xəmiri ilə, yəni bulka kim olur o gün mən hazırladığımdan? Bu isə döymə xəmirləndir və rulet formasındadır, bükülür. Yəni, aparıcı bilmirsə bunu, tamam bilmir indi, bəyəfəndi idi, ola bilər ki bilməsə. Bəs aşbazı nə deyib çıxartmışsınız ora ki, bu aşbaz Qarabağ kətəsi ilə gəl heç kəsə biz qarışmayaq. Çünki bütün tamaşaçılarımız çox gözəl bilir, çox əla da bilir ki, əsl yeməklərin orijinalı, bütün yeməklərin ən yaxşısı, bütün yeməklərin təbii dadı və orijinalı ilə birlikdə onların yeni stillə necə dəyişib, yeni dada gəlməsini məhz Nuş olsundan öyrənmək. Elə ona görə telemekanın həqiqətən də ən keyfiyyətli, sırf mətbəxtdən doğru məlumat verən yeganə verilişi Nuş olsun. Bunun üçün də həmişə, bax, Allah çıxıq. Mən bilirsiniz əslində nəyə görə əsəbləşirəm, hirslənirəm o proseslərə. Çünki bugün Yerevan kətəsini Qarabağ kətəsi adı ilə çıxartmaq gətirir. Ona çıxarır ki, biz öz tariximizi danmış oluruq və İrəvanı tamamilə vermiş oluruq ermənilərə ki, alıq sənində olmaz axı belə bir şey. O İrəvan dedin, ay İrəvan kətəsi. Mən də sənin xətrə bugün edirəm rəvani. Bu da olsun İrəvani. Əslində İrəvanidir, dərəvani deyə. Tarixini inşallah Ağa Kərmusu danışacaq bunda təbii olaraq. Çox tarixini girmək istəmirəm, çünki bir balaca bahisəli də o məsələn. Yəni, çox incəliyinə keçmək istəmirəm, sadəcə bir cəhəm deyirəm ki... İki bir dəfə danışmışsınız burada, niyə? Bir dəfə demişəm, hə. Həmən ki, ikinci dəfə demək lazımdır. Osmanlı saraylarında hazırlanan bir şirniyyat növüdür. Təbii ki, bunun da bir açıqlamaları var. Amma bunun açıqlamasını mən vermək istəmirəm. Qoy tamaşaçılar üçün bu maraq doğursun. Və özünüz axtarın onun tarixini tapıb mütləq və mütləq oxuyun. Sizin üçün çox maraqlı olacaq. Hardan tapıb oxuyacaqlar? Deyir tapıb oxuyun. Hardan tapıb oxuyun? Var. Var mı? Portalda var mı? Olmasın. Yox, var mı oxumasınız? 100% var. Onda girin nəsə maçlaşlanırsa ilə indi bu dəqiqə bizə baxa onun tarixini oxuyun. Sadəcə olaraq, səhv etmirəmsə, deyəsən türk dilində yazılıb, səhv etmirəmsə. Amma var. Düzətdi də. Bu da belə, indi rəvanidən başlayaq, yoxsa mənim sənə də başqa da bir dənə sürprizim var. Cheesecake deyil. Nəhayət ki, nəhayət ki, Balqabağdan cheesecake hazırlayırıq. Mən deyən deyil axı. Hə? Balqabağdan cheesecake.
Yox, mən deyirəm bu deyil də, balqabağın içində olacaq bu. Yox. Dedim ya, o qədər də yoxsa, yəni qurabiyanı bunun içində prestimiz əni. Vallahi. Yox, o qədər də yox, Səma. Sadəcə olaraq burada bəzi hazırlama prosesləri, hazırlama mərhələləri var. Onlar haqqında mən incəliyinə qədər məlumat vermək istəyirəm. Sadəcə olaraq ara vermədən, kəsmədən sözümü, çünki tamaşaçılarımızın sonra bir balaca acığına gəlir. Onda bax mən onu gördüm. Qoy oğlum salamlaşaq. Siz əlinizi saxlayın burada. Salamlaşaq, sağolaşaq. Salamlaşaq. Sonra mən hər birini indirəcəm. Sonra sağolaşarıq. Hə, ağa gəlmişsin. Sonra sağolaşarıq. Qoy salamlaşaq. Abla yavaş. Salam Tarihli, xoş gəlmişsiniz. Necəsiniz? Çox sağ olun. Sizə qırmızı yaxşı yerləşir. Çox sağ olun, Allah razı olsun. Nə hazırlayacaqsınız bu gün bunlar? Bugün mən Gürcü mətbəxindən məşhur olan bir neçə yeməklərdən. Bu gördüyünüz bərzaqlardan araboli, salyanka, bir də üç cür xaçapurimiz olacaq. Uşaqlar bir yaşadığı xaçapuri var ya bu. Ətli, pendirli və yumurtalı. Hamısı Gürcü mətbəxidir bunların, hə? Bəli, Gürcü mətbəxidir. Nardan başlayacağım onu? Nardan başlayalım? Xaçapuri eləyərik birinci növbədə. Ya da ki bizim salyanka arabulim gördüyümüz bu qavlardadır. Çətin hardandırsa oradan başlayalım. Onda biz salyankadan arabulim başlayalım. Ama siz keçin dəfə səhv eləmirəm. Naxçıvan mətbəxinə yemək hazırlamışsınız, hə? İndi Gürcü mətbəxindən. İndi Gürcü mətbəxindən. Gürcü mətbəxinə işlədiyiniz yerdə, çalışdığınız yerdə Gürcü mətbəxidim yoxsa? Bəli, Gürcü mətbəxidir. Sırf Gürcü mətbəxi. Hardadır? Yerin deyində gələk ora. Adresini deyim. Hə, ünvanı deyim. Nəsimir ayın, ağa. Nemətullah küçəsi? Bəli, Nemətullah küçəsidir. Nəyin yanında təqribi? Köhnə Paris. Aha. Moskva Mirmağın yanında. Bax o, evin yanındadır ki. Sifariş edə bilərsiniz, gələ bilərsiniz, gözəl və dadlı yeməklərimiz. Əla. Xaçapurimiz vapşı. Ailəvi yerdir mi? Ailəvi də olar. Banket, balaca bir banket var içində. Aha, Gürcü mətbəxi, hangi Gürcü yeməkləri? Qeyri-adi bir şeylər, zakaz üçün. Gürcü yeməklərini? Gürcü yeməklərini mənim Gürcü şefovum olub. Ondan öyrənmişsiniz. Bəli, bəli. Aha. Gürcüstanda da olmuşsunuz yəqin ki. Gürcüstanda olmasam da burada sarlaşıqda işləmişim bəli. Nə yaxşı Gürcüstanda gitməmişsiniz? Yox, növbəti səfərdə inşallah. İnşallah. Azərbaycanlılar kimlərdən soruşun? 90% Gürcüstanda ən azından gedib gəlmiş olalım. Gürcü olubdu. Ümumiyyətlə, məşhur Gürcü poverdir, Amiran Gürcüvç. Çox gözəl. Ustam oldu o mənə öyrədib bu şeyləri. Əla. Yəni, bu günkü də təşəkkürüm verirəm bundan. Çox sağ olsun mənim. Demək, kim istəsə gələcək? Bəli, zakaz verə bilərsiniz qabaqçıdan. Xaçapurləri istər evə, siparişlə. Bəli, bəli. Evə də... Ya da ki, gəlb oturub qəşən-qəşən yiyirik. Hər dəfə, nə vaxt ilə istəsə? Klimeni olur orada. Olur. Gələcəm onu yeməyə, gələcəm. Nədən başlayırıq? Başlayırıq salyankadan. Salyankadan nə gedəcək içərisinə? Mal əti. Gördüyümüz bir şirin yaşıl biberimiz. Tomatlı pastadan. Yağdan, ətviyyatlardan, bizdə bu da xmeli suneli, spesialni Gürcüstandan gəlmədi. Yəni, fərqi var mı burada satılanlar? Bəli, bunların fərqi çoxdur, ətri də çoxdardır. Bir də ki, bizim... Xmeli fərqli bir şeydir bu. Bəli, xmeli suneli bu da uçxoz sunelidir, rəngində də dadında da çox fərqi var. Bizim normalda aldığımız xmeli sunelilərinin iki sarımsaq qoxusu gəlmir burada, məli baş sarımsaq. Tamam, başqa cür. Sarımsaq qoxusu var burada, məli. Mal ətimiz təbii ki, bu da pişir. Gördüyümüz xmeli... Bu, acı biber. Xeyr, acı biber, pul biber. Bax, bu burada olan xmeli sümelidir. O başqa formasında. Tamam, fərqli bir şeylə. Mən xmeli sümelini çox sifat edirəm və çox sevirəm. Amma tamam fərqli ədviyyatlar da. Çox, çox ədviyyatlar. Vəbşi çoxdur. Ona görə istifat edirik biz bunlardan. Ən çox da pul biberdən. Və xiyar turşusu. Bu, öyrəşdiyimiz qoxudur. Aha, və xiyar turşusu. Bəli, xiyar turşusu, şirin biber. Gördüyümüz baş soğan, acı biber, baş soğan, mal əti, bir də ədviyyatlar. Bu acı olan yeməkdir də onların bu? Bəli, acı olan yeməkləridir. Bilirik ki, ümumiyyətlə Gürcü mətbəxi acılığı ilə fərqlənir. Daha çox acı yiyənlər üstəcəklər ora. Bəli, bəli, bəli. Buyurun, gələ bilərsiniz. İnşallah, inşallah. Sipariş edə bilərsiniz. Hər cür yeməklərdən. Nömrələrimiz. Əlaqə nömrəsi bilirik. Öz nömrəni deyə bilərəm, problem yox. Öz nömrənizdə sifariş eləyəcəklər yoxsa? Hər zaman. Deyin, geçsin. 055-238-89-87 nömrəsi. Qoy, bir dəyin, bu arada soruşum, sivay deyilsiniz ki? Xeyr. Hə, onda qəti qorxusu yoxdur. Yox, əksinə qorxusu var. Xeyr, xeyr, bu arada qorxumuz yoxdur, çox sağ olun. Buyurun, çayınızı Ağa Kərim usta hələm-hələm çay vermir, unuş olsun. Çox sağ olun. Və Ağa Kərim usta başlayacaq, amma qısa bir araya ayrılaq, Ağa Kərim usta sözünüzü kəsməyəcəm, söz verirəm, qısa bir araya ayrılaq ki, dostlarımızdan danışaq daha sonra.
Hə, təmizlikdən danışmaq lazımdır. Çünki mətbəxt ümumiyyətlə evdə, şikdə hər bir yerdə təmizlik olmalıdır ki, sağlamlıq da olsun. Təmizliyin isə bir tək ünvanı var, o da Bello məhsullarıdır. Əziz tamaşaçılarımız, Bello məhsulları sizlərə çeşidi bol olan məhsullarını təqdim edir. Belə ki, məhsullar dünya standartlarına uyğun xam maldan, Avropa avadanlıqlarla təchiz olmuş məhsuldan hazırlanır. Çeşidi boldur, münasib qiymətədir və əsas odur ki, yüksək keyfiyyətlidir. Odur ki, birbaşa tutursunuz, Azərbaycanın bütün mağazalarından bax bu gözəl məhsulları əldə edə bilərsiniz. Niyə bunları bir-birinə yapışdırmışsınız? Bello məhsullarını istifadə etdiniz, gələk süfrələriniz də təmiz olsun axı, süfrədə gözəl qab-qaşıq olsun. Bunun üçün siz istifadə edirsiniz nədən? Təbii ki, Happy Home yemək və servis dəstlərindən. Happy Home-la həyatınız daha da gözələşəcək. Süfrəyə bir başqa iştahla oturacaqsınız, bir başqa zövqlə oturacaqsınız. Təkcə süfrədə oturmaq yemək yeməklə bitmir iş. Gərək o yediyin yeməkdən həm də zövq alasın. Əgər sizin də servis dəstləriniz Happy Home-dan olsun, mən əminəm ki, siz də yeməkdən bir başqa zövq alacaqsınız. Yüksək keyfiyyətli təmiz farfırdan hazırlanmış geniş çeşidli yemək və çay dəstləri, boş qablar həm süfrənizi bəzəyəcək, həm də sağlamlığınızın qayğısına qalacaq. Çay və yemək dəstləri yüksək hərarətə dözümlüyü, parlaqlığı, solmayan rəng tonları və uzun ömürlüyü ilə fərqlənir. Ən əsas odur ki, əlinizi götürəndə o yüngüllüyü duyursunuz. Əsas odur. Happy Home-un ünvanı belədir. Bakıda, demək Sədarət Ticarət Mərkəzi Şirniyyat Korpusu 16-17-18, Gəncədə Dost 102, yəni Şahismal Xatay Prospekti 70 və Göranda Göran Ticarət Mərkəzində bax bu gözəl məhsulları əldə edə bilərsiniz. Siz də Happy Home-dan alın ki, həyatınız daha gözəl olsun. Və sağlamlıq hər şeydən önəmlidir. Sağlamlığınızın qayğısına isə sağlam ikən qalın. Bunun üçün Health Baku Medical Center klinikasına müraciət edə bilərsiniz, tamaşaçılarımız. Mütəmadi olaraq Ukrayna analı kateqoriyalı həkimlərin məhz bax bu klinikada olur. Ünvan belədir, Yahya Bakıbü küçəsi 48 gedirsiniz, sağlam olursunuz, vaxtında bütün sağlamlığınızın qayğısına qalmalısınız. Təşəkkür edirik Health Baku Medical Center klinikasına və qısa bir ara. Ağ çiçəyimə dərimin ətamızı bildirir ki, axı çiçəyim ən gözəl güllərin ünvanıdır və kimə təşəkkür edirik? Təşəkkür edirik ustalarımıza ki, bugün də çox maraqlı yeməklər hazırlanacaq. O zə fərqli-fərqli mətbəxlər, mən gürcü mətbəxini çox sevirəm. Mən o qədər hər şeyi sevirəm ki, mən hər şeyi sevirəm. Bütün yeməkləri sevirəm. Mən birini hazırlayıram indi. Dadlı olan hər şey, gözəl olan hər şey sevilməlidir. Gə belə eləyək də. Necə eləyək? Bir dənə əlcəyə götür. Hə, gəli, mən olmasam. Ya bu sənin sevdiyin şirniyyatı da. Ümumiyyətlə, mənə öyrətmək lazımdır ümumiyyətlə şirniyyatı. Harada da bölcəklər? Özün hazırlan, bax orada. Orada rəfdən götür. Gəl yavaş-yavaş, bax burada. Balqabağı, buna belə deyək də. Bizim daha çox tanıdığımız, çünki mən desəm sizə sobada bişirin, ya onu yağla qızartmış formada edəcəksiniz, ya üzərinə şəkər əlavə edərək. Bunu daima biz beri anlamışıq ki, yəni zapiçonaya forması dediyimiz zaman biz bilirik ki, bunu sobaya sadəcə olaraq... Şəkər tozu əlavə eləmişdiniz üzərinə, heç bitirdiniz. Boş qabığı ilə birlikdə qoyuruq sobaya və qəşəng onu bişiririk. O qədər bişiririk ki, bax qəşəng yumuşaq qaşıdığımız zaman onu... Bunu şeydə qazan içində eləmək olmaz ağa kərm usta. Yox, yox, yox. İş arasında da ki, sobada bunu nəyə görə bişiririk? Nəyə görə sobada bunu bişiririk ki, sobada bu nə buxar görür, nə bar görür. Sadəcə sobanın öz istisində yavaş-yavaş bişir. Əriyir də belə. Əri yumuşalır. Yumuşalır. Deməli, bax bundan içərisindən 100 qram təxminən götürürük. Bu ikinci qatı üçündür. Gəlin, əsas birinci qatından danışım. Birinci qatı nədir? Diqqətli olun. Götürürsünüz sadə kurabiyə. Sadə kurabiyə. Sadə kurabiyəni blenderda xırdalayırsınız. Blenderda deyim, bax bunu nəzərdə tuturam. Bax belə blenderda. Olmasa bu, bunu bir salafanın içərisində qoyub, qəşən oxlovla da döyüb olmaq olar. Sonra xurma, bildiyimiz ələb xurması, yəni o qara xurmalardan. Onu qəşən tumundan ayırırsınız. Onu da blenderda bu kurabiyə ilə birlikdə keçirdirsiniz. Bir dənə yumurta əlavə edirsiniz bura. Və həmin bax bu qarışığı presləyirik kek qabına. Hakəniz də, mətbəxtdən sorumlu sizsiniz də, hə? Necə? Bizim soyuducudan bir tort tapmışıq. Nə tortudur bu? O sizin tortunuzdur. Kimindir? Sizin tortunuzdur. Xoş olsun. Kimin tortudur? Kimin doğum gündür? Hə, onu bilmirəm kimin doğum gündür. Amma ki, bizim soyuducudursa yəqin ki, bizimdir. Aşağılar, onda da başladıq. Kim istəyir çayını götürsün, gəlsin. Akəmiz də dedi, bizimdirsə bizimdir. Bizim sobadadırsa bizimdir. Bizim soyuducudursa bizimdir. Hə, vallaha. Hə, bax, bunu uşaqlar. Gəlin, uşaqlar. Mə
Ben ne edeceğim Alkerm usta? Heh, sen gel. Bak bu kesmeyi. Aha. 800 gram kesmeydi. 800 gram kesmeyi. Boşal yavaş yavaş. Bak bu blenderın içerisine. Senin işiniz de çok çetindi ya. Bu işin çok çetin olacak sana. Oradan. Ha. Degustatorluk hemşe şey bilirim ki çetin olur. Yo, çünkü aslında... doğursun demek lazım bu insanlara. Bu ne yiyeceğim? Onu elave edip blenderın içerisine. Blenderın içerisine, mikserin yok. Mikserin yok. Mikseri de elave edemiyorlar ama blender daha yapsın. Karar verin, blender yoksa yok, mikser. Yok yok, blender. Elimiz altında varsa blender. Yoksa onda mikser ne edeyim? Korkusu yok. Blenderimiz balacadı. Ha? Yok, o sadece o da hacmi biraz çoktu, ona göre balacı görsen. Sen elave eyle. Hamısını yığın bunu bura. Bəl, bəl. Yığışa biləcək. Bəl. Ay yaşa. Bak bunu belə elə. Bir saatlik qaşıqla burada iş görürük. Qaşıqla burada qaşıqlar sayısın. Neçə qaşıq yedir bu içinə? İndi ağzını bağlayırıq. Sonra da düyməsini basırıq. Sonra bu da oldu, səma iş gördü. İşə salırıq və 2 dənə yumurtanı əlavə eləyirik bunun içərisinə. Ağlı sarılı, ikisi bir yerdə. Ağlı sarılı, bəli. Qoy onu qəşən qarışdırsın içərisində. Bu arada qeyd edək ki, tamaşaçılarımıza gəl bizə sualınız, şərhiniz, deyəcək sözünüz. Varsa, siparişləriniz varsa o zaman www.facebook.com/xazar.tv ünvanına yazırsınız, göndərsiniz, biz də buradan səsləndiririk. Amma Ağa Kərim ustaya sualınız varsa, sırf yeməklər necə hazırlanmalıdır, harada ola bilər yemək hazırladığınız zaman hansı bir məqamda, bir nöqtədə alınmır, bax onları da Ağa Kərim usta haradan deyəcək? Instagram səhifəsindən Nur altdan bir xəf olsun yazaraq bizi daima oradan izləyirsiniz. Və istədiyiniz yeməklərin dəsturlarını orada yazırsınız ki, bax biz bunu görmək istəyirik, bunun hazırlanma qaydasını öyrənmək istəyirik, bu necə hazırlanır, hansı formada olur, biz onu sizə göstərəcəyik. O nədir? Bu portakal şirəsidir, 50 milli. Bir stəkan, hə? Əlavə etdik onun içərisinə. Nə qədər? 50 milli? Bəli. Bir stəkan olmur onda? Yox. Aha. 50 milli. Sonra portakalın, bax, qabıq hissəsi sarısına çıxana qədər sürtkəcdən keçiririk. Bunu da əlavə edirik bura. Və bu da qarğıdalı nişastasıdır, su ilə qatışdırmırıq, heç nə eləmirik, birbaşa əlavə edirik, bax bu məhlulun üzərinə. Bir də qədərləri deyək, zəhmət olmasa. 800 qram kəsməkdir, aha. 2 xoray qaşıq qarğıdalı nişastasıdır, 2 ədəd yumurtadır, 50 milli portakal şirəsidir, 1 ədəd portakalın qabığıdır. Aha. Bunun içərisində özəl pendirlərdən falan getməyəcəkmi? Necə? Pendir getməyəcəkmi içərisində? Pendir eləyə bilərlər. Sadəcə olaraq, mən bir söz deyim ki, balqabağla, mən bax o yağlı pendir işlədir ya. Onu da yoxlamışam, filadelfiyanı da yoxlamışam, sonra maskarponiyanı da yoxlamışam. Sadəcə olaraq, mənim daha çox xoşum gəldi kəsminə olanla. Çünki kəsminə balqabağ bir-birinin dadını tamamlayır. Aha. Bitti mi? Bu qədər midir? Orada da bunun məhlulunu alır. Kurabiyəni həll eləmişik, hə? Kurabiyənin yanına. Qaşıq var idi, sən də. Bunu yavaş-yavaş əlavə edirik. O kurabiyə dedi ya. Kurabiyə nə etmişdik? Təkrar edək bir də. 150 qram kurabiyəni qəşəng ovuruq. Ovduqdan sonra çəyirdəyi çıxmış xurma ilə onu blenderda qəşəng keçirdirik. Blenderiniz olmasa, mikser olmasa, onu xırdalamaq olmasa, bunu ət maşınından da keçirdə bilərsiniz. Bax, bunu da deyirəm. Yəni ki, hər bir vəziyyətdən çıxmaq olur. Bunu da əlavə edirik bura. 170 dərəcədə 50 dəqiqə bişiririk. 50 dəqiqə bu bişəndən sonra bunun ikinci hissəsini hazırlayırıq, üçüncü hissəsini hazırlayırıq. Birinci hissə kurabiyə idi, ikinci hissə bax budur. Üçüncü hissəni hazırlayırıq, üçüncü hissə nədir? Balqabağ. Üçüncü qatı nədir? Balqabağ? Bəli, amma yalnız balqabağ deyil. Burada
bir ədəd yumurta olacaq, 2 xörək qaşığı manlı yarması olacaq. Sonra hind cevizi tozu olacaq, muskat nariyyat kimi tanıdığımız. Hə, sonra başqa bir tamaşaçımızın bir sən əgər onunla başladınsa digər kanal digər verilişdə qətə o hükmü məsələsi. Mən də bircə onu deyim ki, tamaşaçılardan kimsə yazmışdı ki, indi yadında deyil. Adlar heç vaxt mənim yadımda qalmır oradan. Yazmışdı ki, niyə məhz nə idi, hansı sözü idi? Bizim redaktorumuz yadına gəlirsəm biz türk sözündən istifadə edirdi. Hə, nəyə görə pomidor, yəni tamata pomidor salçası deyirsiniz. Tomat demirsiniz. Birincisi, tomat, tomat xeyr. Tomat ingilis sözüdür. Tomato sözündən götürülüb, pastası da ondandır. Daha sonra ruslar da ona tomat deyir. Tomato və pasta kimi götürürlər. Türk və türk mənşəli sözlərdə bunlar salça kimi verilir. Yəni ondan götürülmüş əzmə kimi. Bizdə təbii ki, yəni Rus sözü işlədəcəyimiz görə, Türk sözü işlədirik. Bəli, Rus sözü işlədmirik, biz işlədirik öz qardaş. Sadəcə olaraq insanlar yəqin evdə o qədər tamat-tamat demişik ki, ona görə biraz yadırğı ilə qaldı ki, Azərbaycanda nə? Məsələn, Azərbaycanda o tamat yoxdur. Tamat pastası deyə yazırlar üzərində bizdə də. Ona qalsa kompotu kompot deyirik ki, Azərbaycan dilində bu xoş haftı. Baxmayaraq ki, üzərində kompot gedir. Hələ bir dəfə də efirdə bir zamanlar kompot dostumuz var idi. Biz kompot dedik, sonra keçdik xoşaba. Zəng elədilər ki, yox, insanlar onu kompot deyə bilir. Xahiş edirik, siz də deyəndə kompot deyin. Maraqlısı bir yerdir. Belə hallar olur. Mənim çox gözəl tanıdığım şirkətlərdən biridir. Həmin şirkətdə mən özüm degustasiyada da olmuşam, baxmışam nə var. Yox, onlar pomidor tomatın üzərində, belə deyirəm, tomatın üzərində pomidor tomatı yazırdılar. Yəni, o hələdə satışda var, bəlkə də kimsə onu görmüş olar, pomidor tomatı deyə. Hə, bunu qoyduq, bax, yavaş-yavaş soyubaya, buyurun, buyurun. Hə, bax, çox gözəl. Təhrizdimi? Bax, çox yaxşı sözdür. Sağ olsun, bax, redaktor yenə çox maraqlı sual verdi. Dedi ki, orada istifadə etdiyimiz kəsmiyin yağlılığı necə olmalıdır? Bu, şirin kəsmiyi olmalıdır, yoxsa yağlı kəsmiyi olmalıdır və yaxud bir pəhriz kəsmiyi olmalıdır. Təbii ki, pəhriz kəsmiyi ilə yağsız kəsmiydə fərq var. Pəhriz kəsmiyində ümumiyyətlə yağlı olmur, amma yağsız kəsmiyində yağı sadəcə olaraq azaldılmış olur. Biz istifadə etdik pəhriz kəsmiyindən, çünki bizə burada şirini lazım deyil. Balqabaq kekini, balqabaq keki deməyim, balqabaq çiçkinin hazırlanması da burada balqabağın dadı ümumiyyətlə hiss olunmur. Demək olar ki, bilinmir ki, orada balqabaq var, yoxdur. Balqabağı sadəcə olaraq nəyə görə istifadə ediblər? Xeyrinə görə. Burada xeyr. Xeyri öz yerində. Şəkərdən istifadə olunmasın deyə. Ha, şəkər olmayacaq mı içərisində? Çünki balqabağın tərkibində yetəri qədər şəkər var. Yəni o... Amma normalda siz demişsiniz ki, balqabağın üzərində biraz şəkər əlavə eləyəndə orada nəsə əmələ gəlir, karotin əmələ gəlir. Beta-karotin, yox, beta-karotin artıq onda var. Var artıq. O şəkər əlavə edib beta-karotini əldə etdiyimiz o artıq kökdür, yer köküdür. Yer kökünü də eləyirik. Az olmadı mı bu? Yox, yox, bizə nə qədər lazımdır, 250 qram. İndi nə edirək? İkincisini götürdük. Üçüncü hissəni həll edək, yoxsa qalsın biz keçək, rəvanini hazırlayaq, bunu sonra, o bişəndə. Bunu qutaraq sonra, bunu bitirək sonra. Orada 50 dəqiqə bişəcək o. 50 dəqiqə bişdikdən sonra, bax, hazırladığımız, indi hazırlayacağımız məhlulu onun üzərinə əlavə edəcək. Mən sadəcə o istəmirəm, indidən əlavə edim. Çünki burada portağal şirəsi var və portağal şirəsi manlı yarılması ilə reaksiyaya girib, artıq orada bir qatlaşma verə bilər. Xəmirləmə əmələ gəlir. Yaxşı, onu saxlayırıq onu. Akəmsin, reklama çox az qalıb. Ona görə də heç bu ikinci yeməyinizi də deməyin. Keçək biz ustamızın yanına görə, ustamız orada nə etdi? Heç olmasa onlardan biraz xəbərimiz olsun. Yaxşı, soğanı qovurduq. Soğanı dağ elədik. Bəli, soğanı qovururuq. Gördüyümüz malətini kubik şəkildə. Bu qaynamış malatıdır. Bəli, qaynamış pişirilmiş malatıdır. Hansı hissəsindən olmalıdır, fərq varmı? Yumuşaq hissəsindən, böyrək altı deyirik əsasən, can əti. Can ətindən. Can ətindən daha da gözəl, yumuşaq alınır və ətirli dadlı olur. Soğanı qoruruq. Soğan qızıl rəng alandan sonra? Çox qızıl rəng yox, orta tam. Sonra əlavə edirik malatını, doğranmış gördüyünüz bu şəkildə. Xiyar turşusu və şirin acı biber qaşıq. Bunlar hamısı eyni vaxtda əlavə olunacaq. Soğandan sonra ət əlavə edirik. Sonra gördüyünüz acı biberi, şirin biberi. Sonra da axırda da bəli. Bundan əlavə arada ətdən soğan arasında
pomidor pastası, pomidor pastası dediğiniz kimi. Əlavə edirik, qoruruq hamısı bir yerdə. Ən axırda bizdə dəfnə yarpağı, gördüyünüz pripravalardan pul biberi və sarımsaq, çəkilmiş sarımsaq. Bunları da əlavə edəcəyik. Biraz acıq bir soçun dəşən bir yemək olur. Sulu yemək olur. Bəli, çox dadlı yemək olur. Əsəm aşırığının özü qışınmalıdır. Qışınmalıdır. Valla. Ye, iç, kefəli. Öz içində də sarımsaq var. Belə yaxşı da saxlayacaq insanı. Bütün, bəli. Hə, sizi xəstəliklərdən qoruyacaq. İndi reklamlara baxdınız. Reklamlardan sonra bunu hazırlayacaq. Bəli. Yaxdı ömürdə son hər şey doğulandı Sənsizlə boş qalmışam Səninlə yorulmuşam Heç vaxt oyanmayan hal O da oyandı Məndən sorarsan qalsan Davam gözəldi Gözlər yağışla dolu Demək özəldi İllər yorğunu yav Sırlər yorğunu yav Bizim bu saf eşkimiz ölümdən əzəldi Sözümə inan, balam sözümə inan Sözümdə nə quş var, nə də ki Sözüme inan balam, sözüme inan Sözüme inan balam, sözüme inan Kanatları yalvarın dönem Geçtik ikinci hisseye Buna ləzzət anladı da ki, ağlaqlındadır və saxlayasan Səs yeşil olduğunuza dərin dərin təşəkkür bildirəm Reklamda mənə deyir ki, sən zövqün oğun bir mahnı verəcəm Sadəcə o başqa adamın adını çəkmişdi. Sevmədiyim bir müğənninin adını çəkmişdi. Təşəkkür edirəm Nicat. Deməli, artıq keçdik rəvaninin hazırlanmasına. Rəvaninin hazırlanması üçün nədən istifadə edirik? 4 dənə yumurtanı ağlı sarılı götürdük. Ağlı sarılı 4 yumurtanın üzərinə 4 çay bardağı da şəkər tozu əlavə etdik. Çay bardağı dediyim, bax bu armudu stəkandır. Bunu əlavə etdik. Sonra 200 qram da qatıq əlavə edirik. Təxminən 1, 2, 3 və 4 xorək qaşığı 200 milli qatıq Və bütün bu məhlul qəşən qarışandan sonra, həll olandan sonra buna quru hissəni əlavə etmək lazımdır Yadınıza gəlirsə, mən demişdim ki, keklərin hazırlanmasında, filoqların hazırlanmasında Yəni, ümumiyyətlə, bu şiniyyata aid olan bütün bişmələrdə duru hissə ayrı hazırlanır, quru hissə ayrı hazırlanır. Bir dənə, bax, quru hissəni də hazırlayaq. Bu, limonun qabığıdır. Bir ədəd limonun qabığı. Undur. Vanila əlavə edirik, bir paket, 5 qramlıq paketdən. Və manlı yarmasından əlavə edirik. Bu rəvaniyə başqa adlarda, başqa adlarla çağıranlar da olur. Buna... Qatıqlı kek də deyən var Qatıqlı kek? Hə, buna yoghurt keki Yoghurt keki bax deyirlər heç, Mən indi onu türklər deyirlər Heç belə uyğun da gəlmir, qatıqlı Yox, kek Yox, qatıqdan hazırlanırıq ona görə Amma qatıqlı kek nədir? Kek mən qatıqlı dedim, onu yoghurt kek deyirlər Hə Çünki tam teşkilindirir demək istəmədim ona görə Hə, və yavaş-yavaş bax bu quru hissəni hazırladım Qarışdırdım bunu hər tərəfli Burada buğda unudur, 3 çay bardağı, yenə armuzun stəkandan deyirəm. 2 çay bardağı manlı yarmasıdır, 5 qram vanildir, 1 ədəd limonun yalnız qabıq hissəsidir. Yavaş-yavaş əlavə edirik, bu qarışdırsın deyə. Ustam, siz nə etdiniz orada? Artıq yemək hazırdır. Artıq hazır olur, bəli. Xiyar turşumuzu əlavə edirik. Aha. Gördüyünüz kimi salyanka dediyimiz bu. Yeməyimiz hazırdır. Təxminən 5 dəqiqə hazır olur. Təxminən 5 dəqiqə hazır. Bəli, Sonra keçirik nəyin hazırlanmasına? Sonra keçirik arabuliyə. Arabuli hazırlayacaq. İkinci yeməyimiz bəli, arabulidir. Ətli, şirin biberdən, peynidir, mayonezdir. Gözəl bir yeməkdir. Azılısı olsa qəşəkdir. Gördüyünüz bu qabda verəcəyim. Bir daha xahiş edirəm təkrar eləyək o yeməyin reseptini.
Salyankan. Aha. Mal əti qaynadılır, kubik şəkildə doğranılır. Əlavə soğan qorulur, baş soğan. Soğan qoruluqdan sonra pomidor pastası əlavə edirik. Əti pomidor pastası ilə bir yerdə soğanla qoruruq. Gördüyünüz şirin biberdən, acı biberdən kubik formasını, hamısı kubik formasına doğranır, kubik şəkilində doğranılır, bir yerdə qızardılır. Əlavə gördüyünüz priprovalardan. Hər bir bazarda indi satışda var. Fimeli suneli, uçxoz suneli, bir də pul biber. Amma bu əlavə... bazarda yoxdur o satışda. Var. Üçüncü mikrorayon bazarında var. Yəni bazarda kiloqram çəkiylə olur? Çəkiyləndir. Qramla olur, çəkiyləndir. Çünki paketdə olanlar bu, bundan eyni deyil, fərqli bir şeylərdir. Xeyr, paketdə yox, çəkiylə olanlar çox daha ətirli olur. Əlavə zövqə uyğun sarımsaq davab edirik. Yaxşı çıxması üçün də bir qaşıq un. Un əlavə edirik, qatı şəkildə. Bəli, bir çay qaşığı un. Bəli. Bu servizə hazırdır. Zövqə uyğun dəfnə yarpağı, kişniş, cəfəri, nə istəsəz onu əlavə edə bilərsiniz. Həm də çox tez başa gələn bir yeməkdir. Çox, ət hazır olundan sonra doğranılır hər bir şey. Salyankamız hazırdır. Hazır olandan sonra da belə bir qabda, saxsı qabda. Bu qabı qızdırılır. Sobada, stil retkada. Bax belə, Akərim usta, İrəvani necə hazırlandı? Qəşəng hazırlandı və mən bunu, bax bu qatılıq, belə deyək, konsistensiyası bax belə olmalıdır. Keks qatılığında bir azacıq onun duru olur. Yəni kökdür də, bir balaca duru deməzdim mən, çünki buradakı manlı yarması da, həmin on da birazdan onu qatılaşdıracaq qəşəng. Əlavə edirik kek qabına. İkinci yeməyə nə vaxt keçir olacaq? Keçək. Keçək. Akəm, sonu neçə dərəcədə bişirəcəyik? 170 dərəcədə. 170 dərəcədə bişirəcək. Hə, və ustam ikinci yeməyə keçirik. Bəli, keçir də olaq ikinciyə. Birinci yeməyimiz hazırdır. Hazır qalsın mı? Qalsın, qalsın. İkinciyə başlayaq. Başlayaq. Nişasta. Bir dən qoşaq, mən nişasta verim. Duru, bir dən qoşaq içindən qalın. Sağ, az təkdim. Suyu çox az. Deyin, ikinci yeməyə necə hazırlayırıq? Deyilə başlayırıq. İkinci yeməyə başlayırıq. Araboli. Salyankanın fərqli olaraq baş soğan, gördüyünüz mal əti, uzun sov doğranılır xırda şəkildə. Xırda daha da qəşə, ləzzətli olur. Gördüyünüz şirin biber, acı biber və rəhli biberdən istifadə edirik. Göbələk istifadə edirik. Və o əmsini... Priprovalardan yenə də eyni qaydada bəli, priprovadan istifadə edirik. Başlayırıq. Soğanı da həmçinin uzun sov şəkildə doğrasaq, lapı yaxşı olar. Soğan doğranılır, qızardılır. Əti əlavə edirik, ətlə qızardılır. Sonra göbələk, priprovalarımızı əlavə edirik. Ən axıda gördüyünüz rəhli böyle əlavə edirik. Qızardırıq, hamısını bir yerdə. Hamısı bir yerdə qızaracaq. Bəli, bəli. Bir də digər yeməyinizin adı nə idi? Yadından çıxdır. Salyanka, Araboli. Digər üçüncü. Üçüncü, Xaçapuri. Xaçapuri. Xaçapuri xəmir. Xaçapuri. Xəmirinin resepini deyək ki, xəmiri necə hazırlanır? Hazırlamışsınız xəmirin ümumiyyətlə? Xəmiri hazırlamışım. Hazırlamışsınız, nə gedir içərisinə? Un, bir ədəd yumurta, bir kilo una, bir ədəd yumurta, bir paçka sana yağı, 100 qram məkə yağı, duruyaq. Duroş, bir çay qaşığı, bir az duz əlavə edirik, yoğurub bir saat acımalıdır. İçli yerdə? Bəli, istərsəz qazlı sudan istifadə olunur, istəyən adam zövqə qoydun qatıqda, qatıqla, sütlə, qatıqla çox qəşər dadda olur. Yaxısını almaq istəyirsinizsə, formasında qatıqla. Hə, mən də keçirəm rəvaninin şərbətini hazırlamağa. Çünki rəvani şərbətsiz təsəvvür etmək mümkün deyil. Şərbətsiz nə rəvani olar?
Bunu necə hazırlayırıq? Bunu karamellər kimi yox, adı şərbət kimi, şərbətdə də ki nisbətlər birin birədir. Bax, çay bardağı ilə götürürük. Biri, ikisi. İki çay bardağı şəkər tozuna, iki çay bardağı da sadə su əlavə edəcəm. Sadə suyu da əlavə etdikdən sonra limon şirəsində, bax, indidən əlavə edəcəm, heç bir qorxusu yoxdur. Və yavaş-yavaş qoyuruq bunu qaynamağa. Qaynayıb qəşən bir balcıq atlaşandan sonra onu bişmiş kekin, yəni bişmiş rəvaninin üzərinə əlavə edəcək. Səqrandan müraciətlər varsa, bax onları cavablandıra bilərik. Birbaşa efirdən, yeri gəlmişkən burada bizim daimi izləyicilərimizdən biri. Dünən çox xahiş etmişdi bir ona salamlayaq. Səmo da qəşən onu salamlamışdı dünən. Bizim daimi izləyicimiz Eltunu salamlayırıq və hər zamanda bizi izləməyə davam etsin deyirik. 3w.facebook.com/hazar.tv ünvanınızı tamaşaçılarınızı yazırsınız, göndərsiniz suallarınızı və şərhlərinizi. Biz də səsləndiririk buradan və belə deyik, istəklərinizi də həyata keçirməyə çalışırıq. Manlı yarması vururuq. Deməli, bir tamaşaçımız sual verib ki, niyə manlı yarmasından çox istifadə edirsiniz? Yəni, bu dəsturda var deyə nə istifadə edirik, əlavə etmirik. Ərədəki manlı yarması pis şey deyil axı. Nəyisə əvəzləmək üçün də istifadə etmirik ona. Sadəcə olaraq onun hazırlanmasında, dəsturunda olduğuna görə biz ondan istifadə etmişik. Yeri gəlmişkən bizdən yenə də şəkər buranı istəmişlər, paxlava istəmişlər, kakoslu paxlavanı istəmişlər, şəkər çörəyi istəmişlər. Sonra orada bir şirniyyat da var, artıq o şirniyyata qarşı həqiqətən də badam bura demə, bizcə demə. Badam bura. Bunların hamısı gələn çərçəbədən başlayaraq inşallah hazırlanacaq. İnşallah hazırlanacaq. Narahat olmayın. Bir azacıq sadəcə olaraq, necə deyirlər, səbirli olun. Bir vaxt səbirli olun, bəli. Yenə Napoleon. Napoleondur, ballı tortdur. Sor orada nə var, Ağakər Musa? Qoğaldı, indi bir azdan başlayacaq hamı qoğal soruşmaq. Biz siz əslində, mən tamaşaçıların tərəfindəyəm, tərəfdarıyam onların. Çünki o qədər reseplər verirlər fərqli-fərqli. Və evdə hazırlayırlar, nəsə alınmayanı görürlər, efirdə daha gözəl alındı. İstərsəməz onun resepləri bir də soruşmaq istəyirlər. Yox, mənim çox xoşum gəlir. Bizdə, səhv etmirəm, bax, həmin o ad yadımda deyil, yenə də deyirəm, İnstagram səhifəsində bir iştirakçımız, tamaşaçımız var, hər zaman nə isə barədə sualını verir, yemək barədə nə isə alınmayanda. Dünənləri, dəqiq bilməm, həmin o tamaşaçı idi yoxsa yox, mayonez hazırlanmışdı. Alınmamışdı. Və dedi ki, hə, nəsə alınmadı və duruluq olmuşdu. O da alınmamasında səbəb nə idi? Duru yağı birdən-birə əlavə etməsi. Yəni, yeganə səbəb odur ki, duru yağı birdən-birə həmin o qatı məhlulun üzərinə əlavə etdiyiniz zaman o mayonez alınmayacaq. Və dedi ki, bu duru məhlulu necə həll etmək olar, necə qatılaşdırmaq olar? Yəni, onun da sadə bir yolu var, həmin o qatı məhluldan, necə ki, bir yumurtadır, bir xörək qaşığı şəkər tozudur, duzdur, yarım çay qaşığı şəkərdir, bir xörək qaşığı xardaldır, bunları qatılaşdırdınız və həmin, bax, bu qatı məhlula, o duru məhlulu yavaş-yavaş əlavə edirsiniz, bu qatılaşır. Ümumiyyətlə, bu sadəcə olaraq, belə deyil də, sizin bir az kimyəvi cəhətdə düzgün yanaşmanız olacaq ona. Çünki duru qatı məhlulun üzərinə həmin o emulsiya ki var, yəni yumurta ki var orada, o yumurtanı yağ istər-istəməz qatlaşdıracaq. O bir-birinə reaksiya girib çox gözəl də qatlaşacaq. Çox məşhur aşbazlardan biri də mənim hər zaman çox sevə-sevə də izlədiyim bir aşbazdır o, Xeston. Xeston hər zaman da bax bildirmişdi ki, mayonezdən hətta bir yumurta 10 litr yağı götürüb qatlaşdıra bilər. Sadəcə olaraq düzgün texnologiyadan istifadə olunsa. Mən də razılaşıram, həqiqətən də düzgün vurgulamadır, yəni istifadə etmək olardır. Əsas texnologiyadır, bəli.
şerbetimiz qatlaşsın. Bax biz orada karameli etdiyimiz zaman, yəni bu da bir texnologiyadır. Onun tam yaxşı qatlaşmaması üçün, kristallaşmaması üçün nə demişdi etmək lazımdır Səma? Yadına gəlir? Şəkər tozunun üzərinə? Yox. O? Ay sağ ol. Düzdür ya, yəni o söhbət düz söhbətdir, amma biraz əksinə gedir. Suyun üzərinə şəkər tozu. Ay sağ ol, suyun üzərinə şəkər tozu əlavə etmək lazımdır. Aha. Mən indi bax onu edəcəm. Çünki bizə karamel də indi lazımdır. Karamel nə üçün lazımdır? Bizim üçüncü şirniyyatımızın hazırlanmasında. Üçüncü şirniyyatımız cənnət alması kimi bir çox yerlərdə, daha çox mən bunu Slavyan ölkələrində görmüşəm, bunun hazırlanması. Düzdür, onlar hazırlayarkən buna deyirlər, burada şərq dadı var, burada şərq ləzzəti var. Həqiqətən də razıyam, haradasa bəlkə də ədviyyatlara görə, hilə görə, buradakı ərik qurusudur, xurmadır, daha sonra gavalı qurusudur, bəlkə də bunlara görə. Nəsə, indi bax onlardan da danışacaq. Su əlavə edəcək, suyun üzərinə şəkər tozu və bu, burada almanı kəsirik. Səma? Bəli. Deyirsən, işin yoxdur. Alma doğruyum. Almanı baş hissəsini kəs. Ha, və içərisini çıxarım. Çay qaşığı ilə içərisini qəşəng ov. Siz mənə nazik bir bıçaq versəz, bu yuyulub alma. Ha. İçini çıxarım. Yalnız içini, amma qaşıqla. A, ümumi, dolma kimi. Ay, sol. Amma ehtiyatlı ol ki, kənarları yarmayasın. Bu da əslində çox sadədir bunun hazırlanması. Burada xurmadır, gavalı qurusudur, sonra ərik qurusudur, bir də ki, badamdır. Bunları qarışdırırıq və almanın içərisində doldurub qoyuruq sobaya. Sobada bişəndən sonra biz onu dolduracaq, üzərinə karamel əlavə edib, qəşəng onu hellə, darçınla bəzəyəcəyik. Yəni, üzərinə o ədviyyatlardan səpirik. Çox qəşəng şirniyyatdır. Həm incə, sadə və çox dadlı. Mən babicə onu deyim ki, çox dadlıdır. Həm də kalori istək yaz qaydasında. Ustam, sizdə nə baş verir orada? Nələrə olur? Mən soğanı qoyuram. Yavaş-yavaş hazırlayırıq. Gördüyünüz arabolin, soğan bu forma qızadır, tam formada yox. Azmaz rəngini itirdən. Əlavə edirik doğradığımız mal ətini, pişmiş, qaynadığımız mal ətini. Biraz soğanla qoruruq. Sonra əlavə edirik gördüyünüz bu ədviyyatlardan. Xmeli, suneli. Sonra? Çox dadlı və ətirli ədviyyatlardır. Başqa nədir? Orada başqa 2-3 cür ədviyyatımız var. Xmeli sunelidir. Aha, o digəri? Uçxo sunelidir. Nə? Uçxo? Uçxo. Uçxo. Aha. Pul biberi əlavə edirik. Bunlarda gördüyünüz kimi hər şey acılı olduğundan görə. Bol, bol adı yiyecek bugün. Biraz duz. Və qarışdırırıq. Bunlar bir yerdə qorulduqdan sonra göbələk əlavə edirik. Aha, nə göbələk olacaq? Fərqi varmı? Fərqi yoxdur. Bizdə olsa şampinyon göbələyindən başqa... Ola bilər kimsə, bəlkə başqa bölgədən izləyir bizi, başqa bir şəhərdən izləyir. Şampinyon. Azərbaycan şampinyondur. Çox təəssüf edirəm mən, amma ki, bizdə həqiqətən də bazarlarda şampinyondan başqa göbələk tapılır. Göbələk əlavə edirik, qoruruq ətləri yerdə. Aha. Afərin. Sonra gördüyüz, göbələk qorulduqdan sonra pomidor, şirin biber, rəhli şirin biberli, acı biber doğranır və əlavə olunur. İçliyi tutulayacaq mı? Ehtiyacı olmayacaq mı? İçliyə ehtiyacımız yoxdur. Əslində, o içliydən şirə hazırlayıb, o karamellə birlikdə də etmiyorlar. Belə bir rəhdə, arabolimiz. Mən onu sənçi karamellə eləyərəm. Bax, məhz dediyinə görə, itki olmasın deyə, mən onu karamellə eləyərəm. Pomidoru ona görə vurur ki, soçnalıq, biraz yumuşaq alınsın. Bu nə qədər vaxta pişəcək? Bu da pişdikdən sonra soyur, sonra belə bir saxsı qabda hazır edir, üstünə pendir əlavə edirik, sulğunu pendiri və mayonezdən. Bax, ustam, bu sulğun pendirini burada tapmaq çətindir. Sulğun pendiri indi asandır, var.
Hər satılır mı? Bəli, üçüncü bazar. Bunu da gedəcək bazardan ama. Bəli, bəli, üçüncü. Sifariş marketlərdə. Bizə də sifariş edə bilərsiniz. Sifarişlə gətirirlər. Bəli, sifarişlə. Aha. İşçi şayətindir deyə kimsə baxır bizdə sulğun pendiri yoxdur amma ürəyindən keçirdə həmən bişirmək. Nə ilə bişirəcək? Nə hazır? Az pendirdən əlavə. Holland pendiri, kaşar pendiri deyilən pendir var, duzsuz. Hə. Holland pendirinə lap əl olar. Boy mayonezdən. Bir sulğun hazır olub pişdikdən sonra soyuyur biraz. Soyuduqdan sonra mayonez pendiri əlavə edirik. Mayonezlə sütür. Sobada 5-10 dəqiqə qızardılır, bəs eləyir. Əslində bir dəfə burada bilmirəm hansı ustaydısə, Holland pendiri ilə ağ pendiri, normal ağ pendiri qarışdırıb eləmişdi, o çox gözəl alınmışdı. Olar, odurlar. Yəni, ən əsası sulğunun olsun dəyərləndirilərək. Aha. Sulğunu çox dadlı olur. Səma? Bəli. Bir işi başlamısansa, sona qədər də özün aparmalısan. Hə. Hə. Bunu da blenderdə. O zaman gəl. Balqabağı əlavə et blenderin içərisində. Bax, diqqətli olun, cheesecake-in üçüncü qatını hazırlayırıq artıq. Çünki demək olar ki, bir balaca da keçsin, artıq bizim cheesecake-in ikinci qatı orada hazırdır vəziyyətə gələcək. Qorxma, əlavə et, birdən-birə əlavə et oram. Və həmin o tamaşaçımız bizdən manlı soruşan, inciməsin bizdən. Burada yenə də manlı gedəcək. Burada yenə manlı var. Aha, bu başlayır işə. Bu işinə başlasın. Bir dənə. Biz bura bir dənə yumurta əlavə edirik. Yenə manlı yarması 2 xörək qaşığı. Özü qarışacaq burada. Və portağal şirəsi. Portağal şirəsi haradasa 250-300 milli. Qəşəng qarışsın bu. Bu qarışdığı müddət ərzində də oraya əlavə edirik hind cəvizindən, yəni muskat nariyyatdan. Belə deyim. Yarım çay qaşığı. Və bu qarışığı əlavə eləyəcəyik sobadakı. Həmin o, bəli, düşmüş qatın üzərinə. Gəl. Var mı Facebook-dan şərhlərimiz? Reləyən dəqiqələrdə inşallah Facebook-dan şərhlərimizi səsləndirəcəyik tamaşaçılarımız. Odur ki, hələ də şansınız var, nə istəsəniz yazın, göndərin. Və bizim xəmirlərimiz artıq hazırdır. Neçə qramdır burada? 300 qram xəmir. Gəlmiş xəmir, belə deyək də. Bir saat, iki saat gözləyir. Özü yaxşı acıyıb, ha. Məsamələrə baxaq. 2-3 dəfə azmalıdır. 2-3 dəfə yorulmalıdır. Hə. Sekreti budur onun. Yəni, bulqı xəmri kimi. Bəli, bəli. Acıdır, yoğururuq bir də. Acıdır, yoğururuq bir də acıdır. 2 dəfə yoğuranda daha da yaxşı olur. Şişməyini istəyirsə daha da qəzə olur. Bəli. 300 qramdan artıq və az olmamalıdır. Artıq və yaxud da az olmalı. Bəli, az olmalı. 280 qram olmalı. Normal evdə istifadə etdiyimiz soba qablarına kifayət edəcək mi? Bəli, bəli, mütləq. Nə formada? Özüm üçün, ev üçün. Xəmirin bir də tərkibində zəhmət olmasam. Un, yumurta, san yağı, qatıq, duroş. Yağın adını çəkmək. İstənilən bir yağdan istifadə edə bilərik. Aha, kərə yağı olsun. Əsas. Margarin yağı. Kərə yağı, aha. Yaxşı. Un, duz, duroş, qatıq, sütlə də ola bilər. Barjum suyu, qazlı suyundan da ola bilər. Yoğurub, 2-3 dəfə yoğurulur, bir ədəd də yumurta əlavə olunur. Bu forma xəmir alınır. Biraz boş halda alınmalıdır. Bu xəmirdən istifadə edə bilərlər pizza üçün də. Pizza üçün də. Bəli, bu xəmirdən. Hazırlanır mı sizdə orada pizza? Hazırlamam, siz gələrsiniz istifadə edərik, hazırlayalım. İnşallah. Yaxşı kündəmizi tuturuq. Bəli, 300 qramdan. 300 qramdan. Sonra onu yaxşıca açırıq. Bəli, bəli. Bol-bol un istifadə olunur təbii olaraq yəni, xəmiri yutmaq üçün. Sobanın qabına baxır. Sobanın qabı balaca olarsa, balaca kündə eləmək olar. Xəmir yaxşı acıyanda yaxşı alınır. Bir balaca açırıq. Ətirindən də bilinir ki, çox yaxşı gəlib xəmir. Bəli, bəli.
tərkibində bilinən bu yağlar, yağ dənəcikləri var. Aha. Bu yağlar dad üçündür. Bir balaca məkə yağı əlavə olmaq xamırına və yağa batırıb yoğurmaq da olar. Qarğıdalı yağı. Bəli, qarğıdalı yağı. Onu yoğurmaq da olar. Bəli, ələ batırıb yoğurmaq olar. Bu formada gördüyünüz bu pendir sulğunu pendiridir. Hər pendirdən alınır, amma ümumiyyətlə sulğunu pendiri çox gözəl dadlı olur. Təbii olaraq, yəni özü Gürcüstanda da istifadə olunan bu pendirdir. Əsli ilə hazırlasaq daha maraqlı, daha fərqli olar. Bəli, bir az istəsəniz tuz əlavə edirik bir balaca xamırına. Zövbü qoyuq onu. Bir bu nədir? Soda. O niyə? Xamırın şişməsi və daha da yaxşı görünməsi üçün. Aaa. Xamır əgər çox qalarsa, xala dinlikdə soyuq havada. Çox qalarsa bir balaca soda əlavə edib şişməsi üçün. Bu forma gürcü xincəli bütünümüz kimi bu forma pişirilir. Qoxça yoxşadır. Bəli, bəli, qoxça formasında. Bir balaca əlimizdə düzəldirik özümüz üçün. Rahat olsun deyinə. Pendir içində yayılma şəkli. Çək də biraz. Sobanın qabı nə razmiyyədədir, o razmiyyədə hazırlayır özümüz üçün. Üzərinə nə vuracaq? Üzərinə yumurta, qatıq vurmaq olar. Üzərinə əlavə yenə pendir əlavə edəcəm. Divayda iki qat pendir olacaq. Çox ətirli və dadlı olur. 180-200 dərəcədə pişir. Neçə dəqiqə pişir? 10-15 dəqiqə. 10-15 dəqiqə hazır olur. Aha. Bura, baxaq bura, burada deməli bişib. Bəzi yerlərdə də qızarma da müşahidə olunur. Bunu belə saxlayırıq. Bizim həmişə diqqətli Səma xanım, nəcəb bugün heç soruşmadı ki, ay ağa görmüşdü, bu kek qabını niyə sən axıb falqaya bükmüsən? İstiliyi içərisində saxlaması üçün. Çünki artıq biraz belə deyidi, bilirəm onu. Yox, səhvim var. Nədir? Səhvim var. Çünki bu üçüncü hissəni bura əlavə edəndə biz bunu suyun içərisində qoyub, bunu farda bişirəcəyik. Aa, bax onu bilmirdim, bax ona görə mən fikirləşdim ki, yenə o istiliyi içəri saxlamaq üçün. Üçüncü hissəni artıq əlavə etdik. Aha, və suyun içərisində və bişirir. Və orada artıq, bax sobada su var. Bunu birbaşa həmin o suyun üstünə qoyuruq. Falqanı da ona görə bükürük ki, hər ehtimal su içəri keçməsin. Aha. Bu da belə. Qalır 25 dəqiqədən sonra kekimiz hazırdır. Servizə hazır. Və bunu servis etdiyimiz zaman üzərinə nə əlavə edirik, Səma? Mənim niyyət aləmində, ümumiyyətlə bu dessertlərdən ən çox sevdiyim bir şirniyyat növü var. Bax, bu artıq buradadır. Bu balqabaq tumudur. Balqabaq tumunu qəşəng qızdırırıq tavada. Üstünə əlavə edirik pudra şəkərdən, yəni şəkər kirşanından. O əriyir. Əriyəndən sonra onu qəşən taxta qaşıqdan yavaş-yavaş qarışdırırıq. Çox gözəl, çox dadlı bir şirniyyat növüdür, mən birbaşa deyirəm bunu. Və bunu əlavə edəcəm, həmin kekin üzərinə dizaynını məhz onunla edəcəm. Yəni, birdən vaxtımız çatmaz, mən sizə göstərə bilmərəm. Amma Instagram səhifəsində mütləq və mütləq onu sizə göstərəcəm. Yeri gəlmişkən Instagram səhifəsindən Nuş, altdan bir xət olsun yazırsınız və bizi oradan izləyirsiniz. İstədiyiniz yemək dəsturlarını da orada qeyd edirsiniz və yaxud onun ismarış bölümünə keçib, oradan yazıb göndərməklə hansı yeməyi istəyirsiniz, hansı şirniyyatı istəyirsiniz. Təbii ki, biz onları hazırlayıb göstərəcək. Çünki biz məhz sizin üçün yeməkləri hazırlayıb, məhz sizin üçün bunları edib, sizin üçün də bunlardan danışıb göstəririk. Və burada artıq yumurtamız da hazırdır. Yumurtanı çəkirik onun üzərindən. Bəli. Dəqiqədən, yılqadan qaşıqdan. Hə, nə, nə istəyirsiniz? Çay, qaşıq. Buyurun. Yumurta ilə qatığı qarışdırsaq daha da yaxşı olar. Ancaq yumurta, əslində yumurta olmalıdır. Yumurta olsa daha yaxşı olur. Ancaq yumurtanın sarısı daha yaxşı. Bir də yağla qarışdırsaq daha belə parlaq olur, daha qəşəng olur. Zövq uyğun, şirniyyat istəyir. Hətta bəzi şirniyyatlar var, onun üzərinə zəfəranla qarışdırılır. Zəfəranla, bəli. Qatıq və yumurta. Qatıq daha da dadlı olur. Gəlin, istəyirsiniz onu mən çəkim, siz digər xəmiri hazırlayın ki, çünki çata bilək efirin sonuna, çünki bir şey hazır olmalıdır. Sonra əlavə pendir eləyirik. Pendir eləyəcək üzərinə yenə. Aha. Bəs indi tamaşaçılar ola bilər, soruşsunlar ki, əgər üzərinə yumurta əlavə eləyəcəksə, daha doğrusu pendir əlavə eləyəcəksə, yumurta nəyə lazım?
Nə funksiya daşıyır burada bu yumurta? Rəngi, qırağı, yumuşaq forması alınır. Aha. Dadı verir. Bir də ki, kənarları bəli qızarmış formasında. Qatıb da vura bilərsiniz, yumurta qatıb da. Üzərindən çörək otu əlavə eləmək necə olar mı? Yox, yox, yox. Heç bir şey. Aha. İndi bu pendir ancaq orta hissəyə yerləşir. Bəli, bəli, bu formada. Kənarları çıxmamaq şərti ilə. Kənarlarından o qızartı görünsün deyə. Biraz da yayılır. Çox eşidir, deyək yoxdur. Maşallah. Bax, aziz tamaşaçılarımız, evinizdə bir pendir olsa, bir də xəmir yoğurmaq üçün, yəni mayanız falan olsa, yaxşıca bizi kimi burada, bizim hazırladığımız kimi hazırlaya bilərsiniz. Göndərək mi onu sobaya? Artıq hazır, bəli, göndərə bilərik. Su çərşənbəsi dünən idi, sən gəlməmişdin, ona görə bugün heyflərimizi çıxırıq. Akəmsə bu sobadan istifadə edə bilərik mi, yoxsa digərlərinin onda birini işə salaq? Var mı işəs düşmüşü? 180 dərəcəyə göndəririk. 180-200, bəli. 180-200 dərəcəyə 20-25 dəqiqə hazırlıq. Biz deyik, yetiririk, nuş edirik. Bişib mi almalar? Bişəcək. Mən onu edirəm. Bax belə. Keçirik ikinci xaçapurimizə. Aha. Yumurtalı xaçapuri adlandırılır, Azariski. Hı-hı. Kənarına pendiri bu forma qoyub pükürük ki, yəndə dadlı olsun kəsəndə. Başqa pendirdən də əlavə eləmə olar, ancaq olan yerdən sulu günü daha da dadlı olur. Gəmi formasında bükülür. Yumurtalı pendir olur. Gə, mən şopana balam, gə. Çox. Deyirəm sən, kim nə dirdirsən? Bu, hilin ətrindən gözəl... Asan bir şeydir. Heç bir, məncə, heç bir ədiyyətən ətri olmaz. 4 cür əsasən edirik. Lobyalı, ətli, yumurtalı peyniri. Qabdan istifadə eləmək var mı? Bəli, bəli. Var mı əlavə soba qabınızı verək, sən olsam? Bəbii ki, ürəyiniz nə qədər istifadə edir? Bir dəqiqə verək indi. Facebookdan şəhərlərimiz var. Bizim prodüserimiz qalxsın şəhərlərimizi gətirsin ki, biz də burada səsləndirək. Tamaşaçılarımızı intizarda gözləyirlər. Hə, Səma, bir də burada ətrinə bax. Mən deyirəm ki, ətirlər içərisində heldən gözəl ətir olan... Çox sərt idi, ha. Nə idisə, çox sərt idi. Bu, çox sərt idi. Bu, hili düzü özüm gətirmişəm. Valla, mən yəni hili istifadə eləyənəm, bu çox sərtdir bunun qoxusu. Aferin. Haradan tapdın? Bu, təmiz seç, bilmirsən. Səma xanım, baxırsınmı? Baxıram, baxıram. Baxıram nədir, kömək eləyirəm. Sizə də lazım olar evdə. Ev şəraitini də hazırlaya bilərsiniz bu formada. Yumurtası nə var burada, hələ vurmamışsın? Yumurtası üstündə olacaq. Uşaqla bunu isti-isti için biraz. Əvvəlcədən sobada xəmiri qoyub biraz sisək də olar, isitməsək də. Bu forma ən asan forması. Həmin hissilərdə nə olur ki? Bir balaca özünü tutsun, qızaran forması. Sonra pendirə alabilir. Sonra pendirə, amma ən yaxşı yönü budur ki, hamısı bir yerdə biçsin. Çax verin mi sındırmağa? Verin. Bəh, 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 musiqilərə baxır. Ağı ilə sarısı eksi birlikdə əlavə olunur. Həmrin ortasında yumuru dairə bir şəkildə. Qızardıqca yağla, duru yağla. Kənarlarını, bəli. Pizzanı elədiyimiz kimi. Bu forma, artıq yumuşalır, həm də qəşəyən bir qızartı verir. Çox dadlı. Əsasən səhər yeməklərində. Səhər yeməklərində sifariş olur. Yenə də sifariş eləyə bilərlər, nə zaman istəsələr. İkinci xaçapurimiz də hazırdır. Və bunu da göndəririk sobaya. Üçüncü nə olacaq? Üçüncü ətli. Ətli olacaq. Bəli, bəli. Sobamızda yer var mı orada? Var, var. Bura. Bura, mən almanı indi çıxardıram.
Və üçüncü də ətli olacaq. Görək ətli necə hazırlanır. Bizə bir azacıq bura səliqə gəzdirək. Deyirəm, bu qədər işi görürsən, nə gözəl. Sonra o qabıyma mərasimi var ya. Onda xanımlar başını tutub qaçırlar. Amma belə məqamda bizə Bello yardım edir. Və üçüncü necə hazırlanacaq, indi onu görək. Karamelin üzərinə əlavə edirəm almanın içərisini. Bu da məhz səma dediyinə görə ki, yəni bu almanın içərisində nə edək, ona görə. Amma əslində bu yox idi, bunu da bizim bir improvizamız oldu, bunun qatqımızı etdik, əlavəni etdik və yenə də bunu qarışdırmırıq. Çünki qarışdırsaq, burada kristallaşma ola bilər. Əgər qarışdırmaq istəyiriksə, sadəcə olaraq həmin bişdiyi qabı bir bağlıca tərif edirik, bitdi. Amma qaşıqla qarışdırdığımızda və yaxud taxta qaşıqla qarışdırdığımızda orada kristallaşma yarada bilərik. Odur ki, qoyuruq yavaş-yavaş özü üçün həll olsun. Elə o formada yiyirlər. Və bizim Facebookdan şərhlərimiz gəldi artıq. İcazənizlə həmin şərhləri səsləndirik. Dostum, siz də əlinizi saxlayın, çox xahiş edirəm. Bir azacıq istirahat edin. Çünki tamaşaçılarımız onların hamısını görsünlər deyə. Meri yazır ki, salam, hər vaxtınız xeyir, Səma xanım və ustalar, sizlərə təşəkkür edirəm, suallarımızı cavabsız qoymursunuz. Mən İrəvan kətəsi istəmişdim, çünki bilmirdim dəqiq adını. Bu arada dünənki ilk çərşənbəniz mübarək olsun, iliniz, ilimiz huzurlu, bərəkətli olsun inşallah. Meri xanım, inşallah İrəvan kətəsini burada hazırlayacaq, bizə Dinar xanım söz verdi ki, mən hazırlayacaq və eyni məqamda, eyni anda Qarabağ kətəsini də hazırlayıb, biz onların fərqini göstərəcəyik inşallah. Bəxtiyar yazır ki, salam Xəzərtəbə və Nuş olsun kollektivi, necəsiz? Şəkərbor və paxlava hazırlayacaqsınız, mütləq. Bilmək istəyirəm ki, nə vaxt hazırlayacaqsınız? Hazırlasaz şad olaraq, diqqətiniz üçün minnətdar. Badam buranın Bəxtiyar və ailəsindən, Badam dardan Bəxtiyar və ailəsindən sizlərə çox salamlar var. O qədər badam bura dediniz ki. Hacı yazır ki, sizdən küsmüşəm. Neçə gündür yazıram, oxumursunuz. Əgər oxusuz, Salyanın yeni kənd-kəndinə salam deyin. Salyanın yeni kənd-kəndinə salam göndəririk. Salyandan da balıqlar götürür. Gətirin bizə balıqlar, biz üstü salam göndərək. Hacı, üzrlə hesab eləyin. Əlimizə nə gəlirsə onları oxuyuruq. Daha doğrusu efirdən səsləndirik, amma normalda oxuyuruq evdə də olsa. Elnur Erika yazır ki, salam Səma xanım, buradan sizi izləyən ailəmə, anama, atama salam deyirəm. Sizi çox sevirəm, daimi izləyiciniz Xaçmazdan Gülər. Təşəkkür edirik Gülər xanım. Aynur yazır ki, hər birinizə təşəkkür edirəm, hər gün yeni bir şey öyrədirsiniz. Özüm də şiniyyat hazırlamağı xoşlayıram, fərqlik yaratmağı da minnətdaram hər birinizə. Biz sizlərin təşəkkürümüzü bildirir Yanur xanım və nə gözəl şad oluruq ki, bizim dediklərimizdə nəsə götürürsünüz, özünüz üçün hazırlayırsınızsa, o zaman çox şadıq bizdən. Tağızada yazır ki, Sabirabadın Bulduq kəndindən sizlərə çoxlu salamlar var, oxusa sevinərəm, təşəkkürlər, oxuduq, sevinin. Bizə sevindi ki, siz bizə yazdınız. Ləman yazır ki, ağa Kərim ustam, necə sizi çox sevirəm. Həm də, həmişə belə davam edin. Çox gözəl reseptlər götürürəm sizdən. Rəyimi oxuduğunuz üçün çox sağ olun, Ləman. Ləman sizi çox sevir. Ləmanı salamlayırıq bizdə və hər zaman bizi izləməsini məsləhət görürük. Çünki həqiqətən də bizdən təkcə yeməklər, təkcə dəsturlar deyil. Yeməklərlə birlikdə onların tarixini və onlarla maraqlı olan bəzi nüansları öyrənirsiniz. Yemək? Odur ki, bizi hər zaman izləyir. Və mən yadınıza gəlirsə, səməni halvası söz vermişdim. Səməni də biz dünən suya qoyduq. Bax, bir gün üstündən keçdi, bu suyu dəyişdirirəm. Yeni su əlavə edib saxlayacaq, elə mi? Yeni su əlavə edirəm. Ustam dedi ki, mən arabolini hazırlayıb sobaya qoymalıyım, ona görə xahiş edirəm, tez başlayaq, onu göstərək, heç olmasa ki, o hazır olsun. Bunu götürürük bu şəkildə. Saxsı qablarda. Saxsı qablarda daha da qəşən, gözəl, ətirli olur. Həm o şəkildə də serviz olunacaq, onun üçün də
Bəli, bu formada qaynar-qaynar süfrəyə gedir. Üzərinə sulquni pendirindən əlavə eləyəcəyik. Üzərinə pendir və mayonez. Mayonez da, aha. Bəli, bəli. Gözəl formada alınır, formada kəsilmiş sulquni pendirini əlavə edirik. Mayonez də. Və üzərinə də mayonez gedir soğuk. Üzərinə, bəli, mayonez pişdikdən sonra süfrəyə veriləndə nar dənəsi və pomidor əlavə olunur. Pişəcək bu? 180-200. Pendir ərdi götürəcək. Tez qızıb, bəli, tez pişməsi üçün. Və tamaşaçılarımızdan biri yazır ki, aleykum salam, hər vaxtınız xeyir Səman xanım, ağa kərimusla necəsiniz, inşallah yaxşı olarsınız. Şu, sobaya biz sizi Zərdab rayonunun Qumlu qəsəbəsindən salamlayırıq və daim izləyicinizdir. Açıda, hansı soba boşdur? Mən buradan hər bir də 129 günü qalmış əsker qardaşım Hüseynzadə Rom ilə Allahdan səbir dözüm diləyirəm, sağ salamat evimizə dönməsini diləyirəm və qardaşımın timsalında bütün bütün vətən keşiyində olan qardaşlarımızı uca Rəbbim qorusun. Canım qardaşım Romil, biz səni çox, amma çox istəyirik. Sağ salamat gəl, gözümüz yollardan yığılsın. İnşallah, amin. Oxuduğunuz üçün təşəkkürlər. Oxuyun, gözləriniz dərd görməsin. İnşallah, amin. Təşəkkür edirik dostumuza. Adı yazılmayıb, düzdür. Tamaşaçımıza dərin minnətimizi bildirik və əskərdə olan, vətən keşiyində olan bütün qardaşlarımızı salamlayırıq və dualarımız hər zaman sizinlədir, əziz qardaşlarımız. Gəncədədir. Hə, gəncədədir. İnşallah tezliklə gəlsin. Bizi hər zaman yeri gəlmişkən İnstagramda da izləyir. Sərxan, Sərxan həmişə izləyir. Bizim bayramımızı da təbrik etmişdi, Səman. Sənə xüsusi bir təbrikdə var idi. O təbrikdə bax, buradan çatdırdım sənə. Təşəkkür edirik. Çox sağ ol, Sərxan. İnşallah səhər salamat qaydasan və bax, bu kameralardan biri də səni gözləyir. İnşallah, inşallah. Gülə yazır ki, salamlar Neftçalanın Boyat kəndinə salamlarımızı çatdırın. Hörmətlə, Nübar xanım. Çox sağ olun, Nübar xanım. Mələk yazır ki, hər vaxtınız xeyr olsun. Çox xahiş edirəm. Bir dəfə birinci gün bişirdiyiniz kətənin reseptini bir də deyin. Çox xahiş edirəm. Allah amanında. Birinci gün nə kətə pişirmiş yağı təmiz? Qarabağ kətəsi. Mən gərəkdən siz yemək hazırlayam ya burada. Gör neçə gün səsi sədası gəlir, hə? Belə olmalıdır. Qarabağ kətəsinin resepti üçün əziz xanımız. 1 kilogram unun içərisində 1 stəkan ərdilmiş kərə yağı, 2 yumurta, 1 yemək qaşığı maya, 10 yemək qaşığı şəkər tozu və apardığı qədər su, yumşaq bir xəmir hazırlayırıq. Xəmir mayalanandan sonra, gələndən sonra onu götürürük, xırda kündələr hazırlayırıq. Kündənin də düşməsini gözləyin ki, daha belə deyək də, yaxşı olsun sizin hazırladığınız kətə. İçliyi üçün də 150 qram kərə yağını əridib, içərisində 1 stəkan şəkər tozu, yarım stəkan un, hil, vanil, darçın, bax bunlar təbii ki zövqə görədir, kim hansı ətirdə istəsə ondan əlavə eləyir, qarışdırır və həmin kündələrin içərisində yığırıq, ağzını möhkəm bağlayın ki, onun içərisindəki o içlik axmasın, tökülməsin. 180 dərəcədə üzərini yumurta sarısı ilə bəziyib, çəngəllə hətta belə deyək də görünüş verə bilərsiniz, 180 dərəcədə bişirirsiniz, nuşayırsınız, çox dadlıdır. Bir həftə də qalsa, belə deyək ki, qabınızın içərisində heç bir şey olmur. Çox dadlı da həqiqətən hazırlayın, yeyin, nuş olsun. Həm də çox asan hazırlanır. Daha sonra Kemal yazır ki, yazan Nərgizdir. Salam Səma xan, necə sustalarınızı salamlayıram. Xahiş edirəm, bir dəfə qəbələ aşın hazırlanmasını ya deyin, ya da göstərin. Məmuniyyətlə bunu hazırlayacam, ağa kərimusta sizin icazənizlə qəbələ aşının. Gözəl olur, inşallah hazırlayarsan. İnşallah. Və mən əminəm ki, o həqiqətində ləzzətli olacaq. Çünki bugünə qədər bəzi yeməkləri hazırladığını görmüşəm və onu da deyə bilərəm ki, burada keçən il, bir il bundan əvvəl olub da, o təxminən, bir yarış keçirildi xanımlar arasında və Şəma həqiqətən də o yarışda birinci yeri tutdu. Yeriniz məlum, dünən ki, xan pulov pişirmişdim. Necə? Deyirəm, yeriniz məlum, dünən xan pulov pişirmişdim. Aa, nuş olsun. Elə onda da şah pulovla qalib olmuşdum. Bəli, bəli. Və təşəkkür edirik tamaşaçımıza. Əzəl, jurədə özüm idim. Nərgiz, inşallah, inşallah hazırlayacaq burada. Diqqətiniz bizdə olsun. Asil yazır ki, Akərim ustaya deyin ki, Eltunun salamını aldı. Çox sağ olun. Eltun salamını aldı. Çox sağ olsun. Allah sizi qorusun. Yorulmayasa Zərdabat salam olsun. Akərim usta şah pulovun hazırlanmasını zəhmət olmasa deyin. Efirdən çox sağ olun. Eltun kimdir? Bizim daimi izləyicimizdir. Neçə gündür bizdən xahiş etmişdir.
bir salamlayaq. Biz də bugün onu salamladıq. Və Şaflova gəldikdə isə Şaflovun hazırlanma qaydasını mən demək istəyirəm. Düyünü adi qaydada bişirirsiniz, amma çox bişirmirsiniz. Duzlu suda bişirirsiniz və duzlu suda bişirəndə də onu hardasa 170-ə, yəni 70% bişirirsiniz, 30% çiğ saxlayırsınız onu. Bunu qoyursunuz bir kənara. Lavaşları götürdünüz. Böyük bir qazanda, təxminən bax ölçüsünü də göstərmək istəyirəm ki, bütün deyilənlər dəqiq olsun. Bax, belə bir qazanda, bax bu dərinliyi də, yəni hardasa 26 santı diametrində olan qazanda 5 lavaşı üst-üstə hər birinin arası 2 barmaq olmaqla ayırırsınız və 5 lavaşı qoyduqdan sonra kənardan, bax qazanın qırağı bu deyil, bax buradan başlayırsınız, lavaşları 2 barmaq kənara çıxmaqla bir-birinin yanına düzürsünüz. Hər birinin arasında bir barmaq olmaq şərti ilə. Bunları düzdünüz. İçərisində ürəyiniz nə istəyir qoyun. İstəyirsiniz qovurma ilə bişirin qoyun. İstəyirsiniz çiğ ət qoyun. Yəni çiğ ət qoysanız belə o bişəcək orada. Çox gözəl olacaq. Amma təbii ki onda 30 dəqiqə, 35 dəqiqə saxlamırsınız. Onda 1 saat 160 dərəcədə, 1 saat 170 dərəcədə bişirirsiniz. Çox gözəl də olur. Hə, əlavə et düzdüyünü doldurdunuz. Ərinmiş yağdan bir balıcı gəzdirirsiniz üstünə. Lavaşları bağladınız. Kənarlarından yağını tökdünüz və yaxud ən rahat olması üçün lavaşları tək-tək yağlayıb düzürsünüz üstünə. Və beləcə də qoyursunuz sobada, sobada qəşən qızarandan sonra götürürsünüz, hazırdır, noş olsun. Bu belə. Alma desertimiz hazır oldu. Mən artıq... Aha, vaxtımız uç. Ümumi göz keçdi. Hə, mən yavaş-yavaş bax buradan götürmək istəyirəm. Hə. Hə, indi dostlarımızdan danışaq. Burada, mən bircə şərbəti də əlavə edim onda. Hə, şərbəti əlavə edirik onda. Bax, bizim rəvani artıq hazırdır. Rəvaninin üzərinə şərbəti əlavə edirəm. Tamaşaçılardan biri bildirmişdi ki, rəvanini biz adətən görmüşdük şüşə qabda bişirərlər. Təbii ki, şüşə qabda ola bilər. Mən belə bu qabda bişirirəm və bunun üçün də heç bir əmo ola bilməz, bəli. Və çünki bunun qaydası yoxdur ki, bu şüşə qabda bişsin, tefal qabda bişsin və yaxud qazanda bişsin. Olar, tamaşaçımız, üstünü vurmayın, bəlkə şüşə qabımız yoxdur. Yox, ola bilər ki, kimisə, bilirəm, indi ola bilər ki, kimisə evində şüşə qabı olmadı, bunda hazırlaya bilər. Amma şüşə qabda yenə də öz zövqünüzə görə daha gözəl görünür, görüntü baxımdan. Şüşə qabda nə üçün hazırlayırlar? Görüntü olaraq, görüntü yaxşı olsun, qəşəng. Amma mən onu doğrayım, onsuz da servis edəcəm. Hə, şərbət əlavə etdim. Şərbət tam kekin canını çəkdikdən sonra, hovtudan sonra üzərinə kakus olunu əlavə edəcəm. Aha. Bu da belə. Bunu qoyuram bir kənara. Və ustam burada artıq axırıncı... Axırıncı ətli. Gördüyünüz bu qıyma qovrulmuş şəkildə. İçində nə var onun? İçində soğan, bəli, soğan maşından keçirmiş. Soğan, duz, istot, ət. Xüsusi bir ədvə falan istifadə eləməmişsiniz? Eləməmişik, xeyir. Qovrulmuş forma, qovrulmuş formasında. O bizlərdən fərqli olaraq bir ət əlavə edirik. Eyni formada bükülür. Əlavə soba qabımız var mı? Var, var. Soba qabı. Nə qədər istəsəniz, bizdə soba qabı var. Və bunu da eyni şəkildə yayıb üzərinə yumurta. Üzərinə yumurtanın sarısı. Aha. Və sobaya gedəcək. Sobaya gedir. Təşəkkür edirəm ustam sizə. İndi qısa bir ara dostlarımızdan danışaq, daha sonra yenidən birlikdə olacaq. Bu qədər yeməyə hazırladıq, qabları yumağa Royal kömək eləyər. Təbii ki, belli olan yerdə Royal niyə də yox deyir. Belli o məhsulları dünya standartlarına uyğun, Avropa vadanlıqları ilə təchiz olmuş müəssisədə hazırlanır və ən əsası odur ki, keyfiyyətlidir, çox keyfiyyətlidir, münasib qiymətə də hamımızın cibinə uyğundur, çeşidi də çoxdur. Elə təmizlik vasitəsi, istənilən bir təmizlik vasitəsini belli odan əldə edə bilərsiniz. Ünvanı da çox uzaq deyil, evinizin yaxınlığında, ən yaxında olan mağaza. Bax bu qədər. Və süfrələrinizin gözəlliyi təbii ki, happy home-lu olur. Əziz tamaşaçılarımız, iştahla, zövqlə yemək yemək istəyirsinizsə, o zaman gərək birinci süfrənizdəki qablarınız gözəl olsun. Bunun üçün isə happy home-a müraciət edəyim. Yüksək keyfiyyətlə təmiz farfordan hazırlanmış geniş çeşidə yemək və çay dəstəri, boş qabları həm süfrənizi bəzəyəcək, həm də sağlamlığınızın qayğısına qalacaq. Yemək və çay dəstəri, boş qabları, yüksək hərarətə dözümlüyü, parlaqlığı, solmayan rəng tonları və uzun ömürlüyü ilə fərqlənir. Əlinizə götürürsünüz, o qədər yüngüldür ki, insan hiss eləmir ki, əlində nəsə var. Və bu da təbii ki, keyfiyyətdən xəbər verir. Əslində, işıq indi bilmirəm, işıq istiqamətini tuta bilmirəm. Bir neçə dəfə göstərmişəm ki,
Arxadan hətta baxanda barmaqlar görünür. Bu onun təmiz farfordan olmasını belə deyək də sübut eləyir. Happy Home hardan əldə eləyəcək. Bakıda Sədarət Ticarət Mərkəzi Şinyet Korp 016 17 18. Gəncədə Dost 102, yəni Şah İsmayıl Xətai prospekti 70 və Göran Ticarət Mərkəzindən çox asanlıqla bax bu məhsulları əldə edə bilərsiniz. Çeşid də çoxdur, 21 ədəddən 158 ədədə kimi növləri var. Təşəkkür edirik Happy Home-a. Sağlam qalmaqsa, sağlam ömür sürməksə hər birimizin arzusudur və biz də sizə sağlam olmağı arzulayırıq, əziz tamaşaçılarımız. Bunun üçün isə Health Baku Medical Center klinikasına müraciət edərək sağlamlığınızın qarşısına qala bilərsiniz. Ünvan belədir, Yahya Bakovi küçəsi 48, gedirsiniz. Mütəmadi olaraq Ukrayna analı kateqoriyalı həkimləri burada olur. Sizlərin və bizlərin sağlamlığının keşiyinə Health Baku Medical Center klinikası qalır. İndi qısa bir ara, sonra yenidən buradayım. Təşəkkür edirəm ax çiçəyimə. Sonra təşəkkür edirəm bu gürcü mətbəxi var. Harada da gürcü mətbəxi? Gürcü mətbəxi 5-ci mikrorayonda, Nəsimi rayonu, Asim Məhrimov küçəsində, Köhnə Paris. Köhnə Paris. Aha. 22-ci bina. Nə zaman istəyirsiniz, sifariş verə bilərsiniz. Sifariş verə bilərsiniz və yaxud da ən gözəli odur ki, gedin orada ilə gürcü mətbəxini. Bilirsiniz nədən xoşum gəlir? Gürcü mətbəxi olan yerlərə girəndə o xümürsmelin iyi, sanki divarlara hopub, içəri girsən ilə onun ətri vurur, adamın iştahı açılır. Bir şey də deyim, Səma xanım, bizdə təmiz ətlərdən, yabancı mal əti, qoyun quruğuna xıncəl hazırlanır hamısı. Belə zakaz, evlərdə zakaz və sifariş verə bilərsiniz, bəli. Evdə də gəlib hazırlaya bilərəm, povur kimi, aşbaz kimi, bəli. Ələ, bax, belə bir üslubu da var. Şənliklərə, ad günlərinə, balaca banketlərə, evdə, toylara, nişanlara. Fərdi sürdə özüm mənə zəng eləyirsiniz. Təşəkkür edirəm. Artıq hazır sobaya gelir, ətli. Və bunu sobaya göndəririk, bu da hazır olur və çıxarıq. Akərim, şimdi onu biz şey eləyə bilməyəcəyik, göstərə bilməyəcəyik. Valla, səhərə kimi indi gəl bu çizkeyki gözlə də. İndi bax, onun üzərinə bundan əlavə edirəm. Bu balqabaq tumudur. Bu Ağa Kərmusanın özünün kəşfidir. Balqabaq tumu, bu qəşəng. Şəkər tozu ilə əridirik bunu. Biz belə eləyərik də, onun üstünü belə götürüb tökərik, onu bir yiyərik ayrı. Sonra onu da ayrı yiyərik içində olar. Mütləq. Təşəkkür edirik bütün dostlarımıza, bütün tamaşaçılarımıza. Var olun, bizi biz eləyirsiniz siz əziz tamaşaçılarımız. Azər Production, çox sağ olun. Nuş olsun ailəsi, Xəzərin ailəsi, hər birinizə dərin təşəkkürümüzü bildirik. Bugün də çalışdıq ki, evlərinizə bir azacıq şənlik gətirək və belə deyək, azacıq da olsa sizə mətbəxtə yardımcı ola biliriksə, o zaman nə xoşbəxtik. Ustam, həmən gətirin, sağ olaşaq. Onun orada bulud var. Masa qarşısında kimsə eləşibsə, nuş olsun. Aşağıda. Və yaxud da kimsə də bəlkə də yeməyini bitirib, hə? Saat neçədir? Kimsə də yeməyini bitirib, kimsə də yeni gəlib işin yemək, nahar eləməyəm. Hər birinizə nuş olsun. Sabah saatlarınız 12-25-i göstərinə biz sizi yenə də... Nuş olsun deyəcək və sabaha qədər hələli. Shoes in jewelry, chances.